I'm gonna love you. Herkese Luxor TV kanalına selam dostlar. Bugün sizlerle birlikte Point Blank Türkiye'ye kaldığımız yerden devam ederek bugün sizlerle birlikte Point Blank Türkiye'de Taytak Azerbaycan ile oynayacak. Yani Taytak M200 Azerbaycan ile oynayacak. İndi çok adam sual verecek ki ne kadar vaxtı niye video çekmirsen falan yani bu barədə yani imtihan həftələrim imtihan yani ayım daha doğrusu həftə yani imtihan ayı başlayıb artıq video çekmək böyük yani çətinlik tələb edir çünki yani ya gərək imtihan oxumuyum ya da gərək video çəkim ikisindən biri yani ona görə də mən hələ ki imtihan oxuyuram deyə çox belə mümkün olmur video çekmək rahat istədiyim vaxt 4 tipini bunu götürəyirəm. Hə, imtihan vaxtım olduğu üçün video çəkə bilmirəm. Yəni imtihan vaxtı çünki yəni hər fəndən ən az 700 testim var. Yəni universitet falan oxuyanlar bilir. Testlə imtihan verənlər daha doğrusu. Yəni 7 sual falan var. Ona görə də yəni çətin olur imtihanla onu bir yerdə, yəni həm imtihan, həm video çəkmək problem olur. Amma imtihan bitdikdən sonra, yəni təxmin olaraq xatırladığım iyun ayının 24-ü imtihanı son imtihanım olmalıdır. Ondan sonra əlimdən gəldiyi qədərlə sizlər üçün çox video çəkməyə çalışacağam. Bir dəqiqə. Və sniper odası tapmaq lazımdır indi. Qardaş, sniper var, brad. Burada doludur sniper. Lazım oldu. Yoxdur, amma indi doludur hamısı. Tapılmır əslində belə baxanda. Tez yeniliyim, bəlkə bura oda doldu. Türkiyə sonuçta, bəlkə globala gedək. Olmasa uzağı videonu saxladaram. Gedib tez bir dənə oda tapıb, sonra təzən davam edəyək uzağı. Yəni, elə bir şey də ola bilər. Yəni, bura tez baxaq. Və bugün mənə ox hədiyə verir, bilməm, hamıya... Allah mənim... Belə yaşayır, Allah qəsəmdir ya. Düz üstünə bastım, getdi şeyə girdi, bıçaq matı girdi. Qardaş, bıçaq matı istəyirsə adam kimi dirən, biləkdə, inşallah dolmaz, amin. Olmadı, neçə dəqiqə var, həbsə, vaxtımız da var. Tez girmin, vanları düzməyə... Buraya, bilgilərim, bu nədir, təzə bir şey çıxıb. Aaa, bu... İlk dəfə də görəm ya, bir kanal qayıt deyilsin, normal... Yaxınca oynamamışım, son təxmin olaraq... Bir həftə olar bəlkə də oyuna girmirəm. Bunu qoyaq, üstə gəlsin, yanına da bir dənə bunu qoyaq, bu qədər. Və başlayaq oyuna görək başımıza nələr gələcək. Yəni, deyiliyim kimi imtihan həftəm deyə video çəkə bilmirəm. İndi video çəkirəm, çünki imtihanım bugün ayın desən 17-18 olmalıdır. Mən bugün ayın təkmanım. Tamam, hadi gedəlim dedi. İnşallah sizlət cızlı gəlmədi. Ayın 17-ci bugün 24-də imtihan, yox 21-də imtihanım, əstəqdurlar səhvdir. Yəni ayın 21 imtihanım olduğuna görə rahatam yəni, ona görə də hələ vaxtım var bir müddət. Artıq 4 imtihan vermişəm, 2 imtihan qalıb və bu arada bu videom biraz bitirib gedirəcəsə, ona görə də keçmiş bayram olaraq qayılır. Məncə keçmiş bayramımızı təbii ki, bir dəyizlərimiz. Yəni bütün Azərbaycan xalqının, bütün müsəlman aləminin... Ala, öldüm. Elə bu, bu öldüm. Ağmağım da adım ağrıyır, niyəsə. Aha, nə var, nə yox. Heç nəyimiz qalmadı, maşallah. Nə hələ ki, Türkpoint Türkiyənin kimlərlə əlaqə keçirilmədiyim üçün yəni bu kuponları falan hələ yeniləyə bilməmişəm. İnşallah o da olacaq yəni. Hadi. Yəni, biraz əlim şey edib, yəni belə oynamadığıma görə. Yəni, FPS oyunu demək olar ki, çox oynamıram. Çünki FPS heç oynamıram yəni. Yəni, bir ara mırta CSGO girdim, ondan sonra da girmirəm, yəni... Axır bir ayda maksimum 2 dəfə CSGO girmişəm. Ondan sonra ancaq yəni LOL oynamışam. PUBG falan hiç oynamam, bilmiyorlar ki. Yəni, belə silah oyunu hiç oynamam, yəni. FPS silah. Ondan sonra da biraz, yəni... Biraz əlim şeyə qəribə, yəni qəribə gəlir. Əsədə... Ala... Qoqur köşəm yəni, hal aldı. Mənim lagım var, bir ping. Niyə? Burad? Bağışda burad. Nədən? Vay. Mənim niyə bir pingim var? Düzələr məncə bu. Düzələcək, düzəlməlidir yəni. Bax, çöhrəsi yox. Düzəl, düzəl. Ala bu qaqa şey yəməyə budur. Yəni, maskanı seçməyimin səbəbini gördü də yəni indi. Maska yüzdanı qorudu yəni. Ola bilər, yəni, şey, tək atmasın yəni, sniperdə bu. Yəni, yenə də şansım gətirdi. Yüzdana tək atmadı, şey, defans var deyə hasarın yarısını əngəllədi. Salam Brat, əl öyüm salam Brat. O qaqa yanıb sönməsə deliz atıb əli. O qaqa yanıb sönməsə deliz atıb əli. Və artıq 5000
nə qədər abunə olmuşuq, dəqiq bilmirəm ya. Heç abunəm falan siyasət etmişəm, heç kanala da baxa bilmirəm. Yəni çox heç vaxtım olmur demək olar ki. Yəni son olaraq yadıma gəlir ki, sonuncu dalan videosunun son hissəsini renderləyib paylaşmaq istəyirdim, paylaşa bilməmişdim. Amma paylaşdım, yəni narahat olmayın. Yəni sonuncu dalanda sonunu yəni qoyacam yerdə. Başqa saytlara qoyaq deyirəm, yəni o videonu, yəni stop. Bura qısqa. Ala, yenə ayda, qoqaş horda pusu bala, oha. Çıx, qoqaş yöp bizim bazda pusu, maşallah. Qoqaşda niyə öpüşürlər orada? Bizim takım qeyri böyük, qoqaşdan öpüş görüşürlər, üzbəyə atışırlar. Sən elə böyük, avuqza da oynayır qoqaşda. Salam, bura. Ayda, necə qolsuz ola. Adam dümdüz dayanıb, mən çoxuna güllə attım adam. İnsanov 65 oğudum, sən demə qısıymış. Nə olur, bala çatdı yenə, niyə söhüşürlər? Nə olur, bala? Biri silahı söhür, lən bala biri silahı çıxardanı söhür, satanı söhür, hələ bir şey söhür. Salam, brad. Öpürəm, doxu qardır. Amma, yəni, zırt delici verməyilə tək atır, yəni. Hala, yenə də bəxtim gətirdi, zırt delici qorudu. Zırt delici yox, maska qorudu yəni. Bir, mən bildiyim bu defans hasar özəlliyi bir Pierrot'da var deyəsən, bir də... Salam, brad. Səhəli, hala. Necə güllə idi bu? Yadama salam. 7 güllə idi, yəni mən bildiyim edəli, yəni bütün rəngli sniperə 7 güllə aldım deyəsən. Yəni xatırladığım qədər elə olmalıdır. Və bitirik artıq. Bitirin nə qardaş, kim gözlüyürsünüz? Avtobusa gözlüyürsünüz. Bitirin qatarsında alın. Bitirin artıq bu çilə. Tilliyəmən bilə-bilə. Bitirin artıq. O, cəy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 ə
What the fuck? Neçə faiz XP var ola? Anlamadım, bat. Onda bu bugünkü mayor olan belə çıxır. Etini götürüb göndərildi. Məncə çox az oldu. Gedək bir dənə sabah bir dənə oynayaq. Tez yemin dənə səsi yoxlayıb gəlin. Getdim. Tamamdır. Səsdə falan yoxladım. Bir problem yoxdur. Biraz oyunun səsi artıq idi. Onu da azaltdım. Vəsə. Yəni səsim öz səsimi batırmasın. Yəni mən ondan qorxdum. Göz səsimi birdən batıraq. Kokoş. Nə istəyirsən? Dəydi, öldü. Tapancam yoxdur əməm. Bu nədir? Mıqı alien. Bu bombanı dəyiş. Bu bombadan Ramazan al bombasından 400 dənə almışdım onu biləmişəm. Kiməsə vurdum mən orada elə bir söz gəldi. Ala. Yox, avqa vurmaq çox çətin. Yox, şeylə, şey tapam. Mən belə fikirləşmədim. Mən... Yox, qaqa elədim, qaqa şubam bazdan çıxıb öyrəcək. Pramı ölmədi, yox, bəxtiyə. Ya avqa qarşı çeydak oynamaq doğrudan çətin adam özü şey bir damla tərpənən kimi vurma olmur, mümkün olmur yəni. Ağa çeydak məndən başlı çeydak var, şimdi ala o çeydak. Gəlsin görün VS-yə. VS-yə gəlin. Bax baba, görürsünüz nə qəşən vururlar, tarıyırlar imə. Adam bir şey eləyər, daha bir for azad verir, əlində sniper var görürsən çeydak. Ala qaqış mənə baxdı oradan, gördüm o. İnşallah o bayaq çeydaklı deyə qaqış. Göstərdi ala, ala. Qaqış oradadır, qaqış oradadır, sən o qaqış o bayaq vurdum, qaqış oradadır. Mənim iş yoxdur burası. Çox pasiv oyun keçir. Ola göstərin də özünüzdə. Mən sniperim var. Sizə nə olub? Rush deyim sniperin həmən. İlk dəfə sniperlə rush videosu deyirsiniz. Hadi. Salam brat. Öldük. Təbrik edirəm. Ola sniperə bomba atmağa dəyər qədər. Günah. Oo, onu vurmuşdum mən əslində. Gördünüz də yəni. Arxaya çevirin. Mən 0.25 sürətdə qoyun baxın. Orada güllə tam dəyər adamı. Prosu mən tez ölürəm deyə. Demirəm, qaqaşın sürətli interneti olduğuna görə bəlkə də ölmürəm, ona görə. Yəni onu yoxlaya bilərsiniz. Və oxla da birazdan bir çəkiləm yəni. Ox gəlir hamıya, alacam oxu, çəkiləm gəlir. Görməyəcək bir şeydir, çox maraqlı gəldi mənə də. Hala qaqaşlar, ayda Allah bəla, mən çıxanda çıxmırlar, tam çatanda qaqaşlar gəlirlər, yetim bizi gəlir, bizə gəlirdin sən. Gəlirəm, əvvəldən xəbəriniz olur, çıxın da. Moko qoysa bomba atacam ora. Ölməz, qaçdı ona yenə də bomba atacam ora. Nə oluyor lan burada? Nə oluyor ulan? Bu nədir? Bu kimdir orada sallar? Kim paraşüt atıb ala oyunda? Kimdə xəyatda paraşüt atıb? Yuxarıdan paraşüt sallar aşağı.
Ama CT Azerbaycan şey kimi değil. Glock kimi düzeltilmiş. Yani rengleri farklı değil. Rengleri bu defa yani tam düzgün işlenmiş yani. Glock'da yani yadınıza gelse qara rəng biraz problemi idi demişdim yani Glock video Glock yani istifadə edəndə o barədə. Oh lan indi çalışsam bir dənə video çəkim əgər çox çətin olmasa çox fikirləməsən videonu paylaşsam əgər çox belə ölsəm mənası olsa videonu paylaşmam məndə yeri yoxdur yani sizlər də maraqsız olacaq ona görə paylaşmaq istəməyəcəm böyük. İndi baxacam da gəl yaxşı olsa niyə də çəkmiyim. Ala mən bezdim ya bezdim sən öl bezdim. Bomba atla bir sən. What? Salam. Alo. Ne oldu orada? Bilen varsa zähmet olmasa yorumlara yazsın. Bak yerin altına hızla girdim. Bomba harada partladı onu bilmediğim. Ala ben vura bilmirəm. Ağu ben vura bilmirəm. Qaqaş yok. Mən ağu qaqaş. Mən 4'e 8'e. Bu yağbırçılıq diye bu defa şey. Yani bayağı ki oyun qaşama yadım. Bayağı ki oyun müsbətə getdik. Ama bu oyun konkret bir yağbırçılıq yani. Bu qaqaş neyim? Bu qaqaş. Kim dalı o bir tanesi var. Ala oxudan xiyar. Ala. Öldük, öldük, yenə öldük. Təbrik edirəm. Qoqaş baba. Ala bu birisi çıxdı. Nə olub? Bir yavaş imkan verin də bir-bir gəlin vurun da ola bir bizi. Qoqaşın birin soldan gəlir, biri soldan gəlir. Nə olub valla? Tuhamı istəyirsən şeydə Discord tanışdırdılar sənə. Mənə təşkiləməyə çalışdılar deyir. Ən azından kill aldıq yəni sonda da olsa. Bə o, mən şatım oyun bərabərə bitdi. Görürsən? Bilirəm də mən olmasam bərabərə bitdi. Gördünüz belə. Oyun inanın bu oyunu mən bilirəm. Bilə bilə çıxdım ki oyunu bərabərə mən bitdim. Heç kim yox mən bitirim ona görə. XP çıxıyor mən. Görürsən 500% XP var idim. Neyse beyler bu videoda sizlerle birlikte JTAG M200 AZ'ni yoxladıq. Yani normal JTAG'lardan yine de deyirsən Türk JTAG'ına da demiştim. Fərqi yoktu deyirsən. Yani normal JTAG'dır 97 hasar olmalı deyirsən. Normal JTAG. Məndə JTAG qalıb heç onu bilmirəm. Baxaq varsa əgər yoxlayaq yani karşılaşdıraq var. Etim 95 hasar, 95 hasar üzülürsə sayın. Yani 95 hasarı var yani normal JTAG'lar kimi. Bir dənə isabət oranı deyirsən o PP sitələrdə biraz çox olur ona görə. Yəni silah pis deyil. Bir ilk maç olaraq sniper maçını oynadıq. İkinci maç olaraq isə kütüphanəyə girdik. Fitlədik biraz. Yəni kütüphanə maçından oynamağım çətin oldu gördüyünüz kimi. Çünki hər tərəfdən ağ gəldi. Yəni biraz problem olur ona görə də. İndi bundan sonra da böyük ehtimal ox videosu çəkəcəm. Yəni çünki yəni video çəkmədiyim üçün həm şey olur yəni kanal boş qalır. İstəmirəm kanalın boş qalmasını. Sizlər üçün də video çəkməyə çalışıram yəni. Nəysə belələr videonu izlədiyiniz üçün təşəkkürlər. Əgər videonu bəyənsəniz bəyənməyi unutmayın. Nəysə belələr sağ olun. Görüşənədək.